Bu filmdə Yaşar Kamal sənin eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Yaşar Kamalam. Türk ədəbiyyatının ən məşhur romançılarından biri olaraq tanınıram. Romanlarımdan əlavə, çox sayıda şeir və hekayə də yazdım. 1923-cü ildə Adana'nın Hemite kəndində anadan oldum. Bura qədim dövrlərdən bəri çox vacib bir bölgə idi. İndiki dövrdə Çukurova olaraq bilinməkdədir. Çukurova Aralıq dənizi və Toros dağları arasında qalan münbit bir ovalıqdır. Burada pambıq tarlaları var və kəndlilər bu tarlalarda işləyir. Kəndimiz çox gözəl idi. Bir tərəfindən Ceyhan çayı keçir, digər yanında isə dağlar və təpələr ucalırdı. Təpələrdən birinin üstündə qədim bir qala da var idi. Təbiəti və təbiətdəki bütün canlıları çox sevirdim. Quşlar, kəpənəklər, arılar, atlar, qartallar, bütün canlılar mənim ən yaxın dostlarım idi. Çətin bir uşaqlıq keçirdim. Çox kiçik yaşda atam vəfat etdi. Bu hadisə məni çox kədərləndirdi və kəkələməyə başladım. Uşaqlıqda xalq mahnılarını və onları oxumağı çox sevərdim. Yüksək səslə xalq mahnısı oxuyaraq kəkələməkdən qurtuldum. Oxumağı və yazmağı öyrənməyi çox istəyirdim. Məktəbə getdiyimdə müəllimim mənə bir əlifba verdi. Əlifbada nar şəkilləri var idi. O gün sevincdən hər yerə nar şəkli çəkdim. 3 ay sonra oxumağı və yazmağı öyrənmişdim. Qəzet də oxuyurdum. Mənimlə birlikdə bütün kənd də oxumağı və yazmağı öyrənməyə başladı. O illərdə Toros dağlarında və Çukurovada aşıqlar gəzərdi. Kənd-kənd gəzər, qədim dövrlərə aid dastanlar danışardılar. Bütün kənd xalqı ilə birlikdə aşığın ətrafında oturar, onu dinləyərdik. Bu tədbir bəzən günlərlə davam edərdi. Onlara elə böyük bir diqqətlə qulaq asardım ki, danışdıqları yuxularıma girərdi. Uşaqlığımın dünyası ifadə edilə bilməyəcək qədər rəngli idi. Təbiətdəki hər canlı, hər qoxu məni xoşbəxt edirdi. Durmadan mahnılar oxuyardım. Bir gün aşıqların dizinin dibində oturub onlara qulaq asar, başqa bir gün qəsəbədəki dəmirçilərin və dülgərlərin işləməyini seyr edərdim. Xüsusilə dəmirçi səhvlərindən çıxan qığılcımlar məni çox həyəcanlandırırdı. İşləmək məcburiyyətində olduğum üçün məktəbi buraxdım və müxtəlif işlərdə işlədim. Pambıq tarlalarında işlədim, traktor sürdüm. Bir müddətdə kitabxanada işlədim. Şifahi ədəbiyyata marağım elə böyüdü ki, mən də kənd-kənd gəzib xalqın dilindəki sözləri, mahnıları araşdırmağa başladım. Bu əsnada ilk şeirim Seyhan 1939-cu ildə, ilk kitabım Ağıtlar isə 1943-cü ildə nəşr olundu. 1951-ci ildə Adana'dan İstanbula gəldim. İlk vaxtlarda balıqçılıqla məşğul olaraq dolanışığımı təmin etdim. O illərdə Bosforda elə çox balıq olurdu ki, gündə 2-3 kilo balıq tuturdum. Bunların bir qismini yeyərək qarnımı doyurur, qalanını da sataraq pul qazanırdım. Sonralar bir qəzetdə işləməyə başladım. Jurnalistlik mənə ən uyğun olan iş idi. Anadolunun müxtəlif bölgələrinə gedir, müsahibələr aparırdım. Bu iş sayəsində Anadolu insanını yaxından tanımaq fürsətim oldu. Yazılarımda da daha çox onların qarşılaşdıqları problemlərdən bəhs etdim. Uşaqları çox sevirəm, çünki onlar sonsuz bir sevgi və xoşbəxtliklə doludur. Hər kitabımda ən az bir uşaq obrazı var. Hətta bəzi romanlarım yalnız uşaqlar üçün nəzərdə tutulub. Uşaqlarla müsahibə də apardım. Beləliklə onların dünyasını daha yaxşı tanıdım. Bu müsahibələrim əvvəlcə Allahın əsgərləri, daha sonra Uşaqlar İnsandır adı ilə nəşr olundu. Romanlarımın içində ən bilinəni İncə Məmməd olmuşdur. Birinci hissəsi 1955-ci ildə nəşr olunan bu romanımla beynəlxalq bir şöhrət qazandım. Bu kitabımda haqsızlığa qarşı mübarizə aparan kəndli bir gəncin hekayəsindən bəhs etdim. Bu romanım 40-dan çox dildə tərcümə olundu, hətta film də çəkildi. Mənim üçün kənd romançısı deyənlər də olmuşdur. Lakin mən sadəcə kəndi deyil, insanlığın ortaq dərdlərini, ortaq sevinclərini, ortaq həyəcanlarını təsvir etməyə çalışdım. Bunu edərkən də ən çox öz mədəniyyətimizdən, xalqımızın adətlərindən istifadə etdim. Məncə öz mədəniyyətini yaxşı bilən sənətçi dünyadakı bütün insanları xitab edə bilər. Lakin hər şeydən vacibi təbiəti, insanları və bütün canlıları sevməkdir. Bir kiçik ot parçası, bir kəpənəyin qanat çırpmadan saatlarla bir yarpağın üstündə gözləməsi, bir çayın axmağı hər insan üçün xoşbəxtlik mənbəyi olmalıdır. Əziz uşaqlar, əslində bir çox kitabımı sizin üçün yazdım. Kitablarımdan birini oxumağınızı çox istəyirəm. Ümid edirəm qəlblərinizlə sevgini və ümidi daha da böyüdər, uşaqlığımın Çukurovası kimi rəngbərəng bir dünya yaradarsınız.